övladını hər görəndə gözyaşını saxlaya bilməyən atanın ürək dağlayan halı. Özüm oxumadım. Sinem onlarla biz sənət ola, sabah deməsin, yoldaş ailə qulanda deməsinlər ki, mənə çörək gətirə bilməyirsən, o sözü deməsinlər. Övladlarım oxusun deyib, yüz əziyyətə qatlaşan ananın çarəsizliyi şans mələyində. Həkimin hansı səhlənkarlığı natiqin qüsurlu olmasına səbəb olub. Taleyi üzünə gülməyən Talih bəy və bütün çətinliklərə rəğmən həyat yoldaşına olan sevgisi tükənməyən Samirə xanım hansı sıxıntılarını dilə gətirdilər? Bir tikə çörəyimiz olub, tapmışıq, yemişik. Olmayıb, heç kəsin qapısına gedməmişik. Yıxtandım. Heç bir nəyə başı yox. Şans mələyi maddi, mənəvi, həm də sağlamlıqla imtihan edilən bu ailəni necə sevindirəcək? Zamanovların xəyal etdiyi möhtəşəm dəyişiklik. Vay, vay, evimiz nə gözəl olmuş. Şans mələyində. İmkansızlıqdan övladlarına gözəl gələcək verə bilməməyən yükü bir tərəfdən... Ağımda xüsusiyyəm, belə olmaz. Həkim səhlənkarlığına görə fiziki və əqli cəhətdən qüsurlu olan övladının dərdi də bir tərəfdən Zamanovlar ailəsini böyük sıxıntıya salıb. Dürür 8 ay qarabaq olmuşum döyüşdə. Səsim durmayan, tutulub, qorxuram. Dəyim də qəlbə almışam, ikisi yox, nəyəm mən. Qorxuluqla stresdə yaşamışam. Övladını hər görəndə göz yaşını saxlaya bilməyən atanın ürək dağlayan halı... Valideyn nə qədər də övladdan görə. Övladı yaxşı olsun, böyük üçün, məktəbə gəlsin, institutə gəlsin. Valideyn ən biri arzusu odur. Özüm oxumadım, övladlarım oxusun deyib yüz əziyyətə qatlaşan ananın çarəsizliyi. Qismət beləymiş. Bugün şans mələyindədir. Baxın, deməyəm ki, yəni baxdıq, göz ağlandı. ...180 dərəcə dəyişdiriləcək. Hər şey ilə təmin ediləcək bu evin yeni görkəmi. Hər kəsi təcrübləndirəcək. Artıq bu qədər də olmaz deyəcəyiniz. Mükəmməl dəyişiklik şans mələyində. Bir də 90 halına Allah şans verir. Bir dəfə də olsa verir, bəlkə də mənə şans verir. Bağlı qapılar var hər kəsin həyatında.
bəzən aça bilmədiyimiz, bəzənsə açmaqdan qorxduğumuz, bəlkə də arxasındakılarla qarşılaşmaqdan çəkindiyimiz qapılar var hər birimizin həyatında. Amma bir gün elə bir qapı açılır ki, insan bağlanan bütün qapılara görə Allahım deyir, çox şükür. Bəlkə də o qapının Zamanovlar ailəsinin üzünə açıldığı gündür bugün. Həyat hər kəsə fərqli şeylər verir. Kimisinə böyük imtihanlar, kimisinə çox böyük xoşbəxtlik. Bəzən o xoşbəxtlik dırnaq arası olur. Əsas odur ki, xoşbəxtliyi tam yaşaya biləsən. Mənə görə xoşbəxtlik dəyişir. Kimisinə görə xoşbəxtlik bəlkə də nədədirsə, mənə görə isə xoşbəxtlik insanın sağlığındadır və övladının sağlamlığında təbii ki. İndi bir ailə ilə sizi tanış edəcəm. Onların imtihanları məncə çətindir, çox çətindir. Çünki maddiyyatla bərabər mənəvi çətinlik, mənəvi əziyyət də var. Onların həyatına baxıb məncə bugün şükr edəcəyik bir çoxlarımız. Elə imtihanlarımız da bizə bu həyatda sadəcə dərs vermir, həm də güc verir. Gedək və tanış olaq. Tanış olaq ki, necə yaşayanlar var. Varlının zənginliyi, kasıbın kasıblığı, xəstənin də sağlamlığı ilə imtihan edildiyi bir dünyada yaşayırıq biz. Yəni, bu dünya səhnəsində hər kəsə fərqli bir rol biçilib. Kimin rolunu necə oynayacağına isə sonda qərar veriləcək. Elə bu ailənin də üzərinə düşən həyat imtihanı çox ağırdır, gördüyünüz kimi. Bəli, artıq evə daxil olmuşuq. Gördüyünüz kimi də məni qarşılayan Natiq oldu. İlk dəfədir ki, bir evdə qəribə hisslər yaşayıram. Bu evdə qəribə hisslər yaşamamın səbəbi Natiq oldu. Çünki dedim, mən səni çox istəyirəm və mənə dedi ki, mən sənin gələcəyini bilirdim. Mən bilirdim ki, siz gələcəksiniz. O bilirdi, bilmirəm hardan bilirdi, amma bilirdi ki, biz gələcəyik. O zaman gəlin, yavaş-yavaş keçək ailəmizə doğru. Natiq də məni ailəsi ilə tanış edəcək. İstəyirəm uşaqlarım otaqları olsun, hamımız bir yerdə yatmayaq. Torpaq üzərindəki tamamilə təmirsiz otaq. Yarı təmirli, nəm çəkmiş buz kimi ev. Çarpayını əvəz edən stullar. Sınıq əşyalar. Və daha nələr, nələr. ...180 dərəcə dəyişdiriləcək, hər şey ilə təmin ediləcək bu evin yeni görkəmi, hər kəsi təəccübləndirəcək. Artıq bu qədər də olmaz deyəcəyiniz, mükəmməl dəyişiklik şans mələyində. Bu evin bir natiqi var, özünün saf, təmiz və təbii ki, zəngin dünyası olan Natiq. Bəlkə çox söz deyə bilmir, amma o qədər gözəl xəyallar qurur ki, özünü qəhrəman kimi hiss etdiyi xəyallar. Hə, bir də onun hər kəsi sevən gözəl bir ürəyi var. Biz xoş gəlmişik. Zamanovların xəyal etdiyi möhtəşəm dəyişiklik. Nə onlar, nə də ki siz
gözlerinize inanmayacaksınız. Şans meleğinde. Geldiğimiz bu evin bir de atası var. İmkansızlığın, şeraitsizliğin değil, fiziki kusurlu evladının yıktığı ata. 3 yaşına kadar tamamıyla sağlam olan Natiq'a vurulan peyvent, onun neyinki sağlamlığını, bütün hayatını alt üst edip. Bir hekim sehlenkarlığı bir insanın, eləcə də bir ailenin bədbəxtliyinə səbəb olub. Uşaqlarım ikisi zayıfdır, birinin gözü mesela görmüyor, zayıf görüyor. O bu işte 2003'den deyil, 2006'da hastalık oldu, heyfiyyətdən. Natiqin xəstəliyi nə ilə bağlıdır? Meningit. Balaca vaxtı oldu. 2006'da ben xəstəliyə başa girdi. Soyuq oldu, dekabr ayıydı. Bana apardıq, elə bir həftə əri bir qızdırma üstümə oldu. Skor saatdıq. Bunu apardılar banisiyaya. Peyvənddən sonra? Bəli, bəli. Qozaman doktor var idi. Peyvənd olundu bu. Peyvənddən sonra bed oldu. Bir tərəf harisi, sağ tərəf işləmir. Düzgün işləmir. 6 ay qaldı malcada, banisi tək qadar qarayıb. İndi malcadan davam edirik. Əməli, imkanımız yoxdur, yeni dayandırmışıq. 3 yaşına qədər sap sağlam uşaq idi. Heç bir sıxıntısı yox. Bir şey yox. İnsan dəli olar, yəni insan həqiqətən dəli olar. 2-3 yaşına qədər sap sağlam uşaq böyüdəsən, 3 yaşında peyvənd vuralar və uşaq bu hala düşsün. Oğluna hər baxanda içi parçalanır bu çarəsiz atamızın. Amma insanın ürəyi əngəlli olmasın. Çünki insanı insan edən onun əli ayağı deyil, onun ürəyidir ürəyi. Bunu deyib təskinlik tapır Talih bəy. Top yumuşaq, heç bir şey ağrımırdı, eləmirdi. Peyvənddən sonra xəstələndi, belə oldu. Soruşur mu arada sıradakı yəni, yoxsa heç dərk etmir? Yox. Heç dərk etmir. Natiqin xəstəliyi ilə mübarizəsi bir yandan, fürsət tapan kimi evdən qaçması da ata-anasına başqa bir dərddir. Bir də görürsən pəncərədən qaçır, bir də görürsən qapını açır, qaçır. Gedirəm, ya Axtabazalıdan taparam, ya o andan taparam. Ön gedib, Qaradağ var, harada, orada çıxıb gedib. Uşağı oradan adamlar götürüb gəlib. Hər gün 5-6 altıda basır. Adını mı anası da düşürür adını böyle. Hələ etmirəm gecəni. Gecədə mi qaçır? Gecə görürsəm, yanına deyə bayra gedirəm, qaçır. Düşürəm dalına, tapmayıram. Tapmayanda əsəbləşirəm, dəli olurum. Çalır, uşağım hara getdi. Tapışırmışsı deyə, adım, familiyam budur, aktorun adı budur, anam budur, qardaşın adı budur. Adımızdan, familiyamızdan, hər gün, onun yaddaşına sallıq. Kim qaçı verilərində, kimsə elbi gətirsə. Gətirilməyə düşürməsə üçün görənlər. Qonşular hər gətirilir. Deyir, anam, gid evə, mamam səhə axtar, elə vaxtı qorulan maşına götürüb gəlir. Soruşurlar ki, sənin adın kimdir, sənin adın nədir, deyilməsən, zaman tutmadır, kimin olursan, talihin. Olur mu ki, bir neçə gün tapmayasınız və saatlarına? Gecə, saat 2-dən çıxıb, saat 7-yə həm tapmışam. Harada tapmışsınız bəs? Üçüncü dağ var orada. Dağda? Dağın dağına girib gizlənim. Qarşı gecisi uzaqlar iyidir. Uzaqlar. Niyə belə eləyir bəs görəsiniz? Belə uşaqlarda normal olmur da, beyində. Beyin təzik olur. Beyin sistemində deyilib ki, neçə dəyəm, çatsınmaması var. Natiq, hə, 1%, 2% var, belədir. Deyirlər ki, yaxşılaşacaq, amma yox. Belədir, 10 ildə o malcə eləyir. Amma şükür Allaha ən azından yeriyir. Təsir olur malcələrin. Malcələrin təsir. Bahalıdır mı çox malcələr? Bahalıdır, hə. Samirə xanım çalışıb ailəsinə kömək edə bilərdi, amma Natiqin vəziyyəti onu evə bağlayıb. İş var, gedib işləyərim, amma uşağım qaçır, uşağımın kimi tapışırım gedim. Uşağım bir də gördüm çıxıb getdi, mən nə var, uşağıma görə oturmuşam evdə. İstəyərdim, mən də uşaq yoldaşıma köməkini gedeyim, amma edə bilmirəm, əlim çatmayır. Ampulası var idi, 78 manat idi bir ampulası. Bir ampulası, hə. Onu almağa izin satmadım, çox elə bansa qala. Natiqin vəziyyəti elə pis olub ki, hətta valideynlərə
onun ölüm xəbəri belə çatdırılıb. 6 ay sırada gütdü gəldi. Bu ömürcül vəziyyətdir. Həkim dedi ki, zabı kesinir ya. Baba, o dərəcə cəhənzədə hazır idi. Deyirlər, kesilir. Mən rayonda zəng etdim ki, atım rəvətdə onu sağlayındı. Göndərəmə. O 3 yaşında mı keçinirdi artıq? Bəli, özel istəkləri olur mu? Nəsə bir istək olsun, nəsə istəsin? Belə bir şey olur mu? Elə tez-tez telefon alır, danışma telefonları. O zaman çağırın, baxım, görüm nə istəyəcək. Telefonu götürür, musiqiyə qulaq asır, şəkillərə baxır. Verməyəndə deyir ki, olmaz. Əsəbləşir, yox, mən istəyirəm, mən də istəyirəm. Hə, özünün özəl telefonu. Aslında özəl telefon olsa yaxşı olar, həm də zəng vurmağa. Görürsən ki, promolanda alıram, olmayanda almıram. Nə almış? Elə oyuncaqlar alıram. Hə, oyuncaq. Gəl! Gəl, ürəyim, gəl. Sən nə istəyirsən? Nə olsun, sənin nəyin olsun, nə istəyirsən? Cavab. Hə, mən bildim. Sən telefon istəyirsən. Hə? Hə, telefon şəkillərə baxmağa, bir də musiqiyə qulaq asmağa, hə? Sən ondan istəyirsən, telefon. Hə, deyəcəm. Hə, yaxşı. Deyəcəm mən. Hə, yaxşı, qurup alalım, yaxşı yürəm. Atanın dağ boyda ürəyi övladının xəstəliyi qarşısında kiçilib. Təkcə övladının xəstəliyi qarşısında. Nikamımız yoxdur. Odur mu sizi sıxan? Yox, mən sağım. Ha, sadəcə bu sizi sıxır. Əslində... Bilirsiniz, mənə elə gəlir ki, çox insanlara örnək olmalıdır. Əgər övladın sağlamdırsa, yaxşıdırsa, yəni o kasıbçılığı keçirməyə nə var ki? İnsanın övladının qarşısında belə əziyyət çəkməsi çətindir. Mən müəlliməyəmin yanına gəlib dərsliyirdə. Dövlət hesabına? Gəlib, müəllim bir. Müəllim bura gəlir. Ooo, müəllimin də varmış. Müəllim. Müəllim deyəcək, cəhvəni oxuyatan. Oxudur səni. Hə, müəllim də fən. Dəftərin də var, kitabın da var. Vay, çək gəl. Mən dəftərim. Hə? Mən 10 dənə bir dənə dəftərim. 16. 16. Hə, 7 dənə dəftərim. 7 dənə dəftər gətirib. Hə. Mən də sənə alaram. Kitablar da. 10 dənə. 10 dənə alaram, yaxşı. Hə, mənim bir dəfə verdi. Bir dəfə verdi. Hə. Dərslər verdi. Dərslər verdi. Bəs hansı dərsləri sevir, dərsləri oxuyur? Qoyun da atadan soruşum. Çox vaxtı o şəkilli dəftərləri. Hə, şəkilli dəftərlər. Boyuyursan mı? Boyuyur belə. Hə, onlar bunu çıxlarlarıq. Maşın şəkillər gətirəndə mələm. Başlayır onu rəngləyir. Aaa, maşınları sevirsən. Maşın oyuncaqları. Mən istəyirəm ki, bu da bu qədər uşaqlar kimi dərsə gəsir. Dərsdən qalasın. Çox istəyirsiniz bunu özdə deyəsən. Həyat... Həyatınızdır. Əlinə nə olmuşdu? Sevinirəm, istəmişdən ağlayıram. Sevinirəm. Əlinə nə olmuşdu, qurban olun? Sevinirəm, ağlayıram. Mənə qolum ağlayır. İşləmir. Qolun ağlayır. Con qurban olun. Sümürtüm, ala. Qamın ağlayır. Yoxşu, qurban olun. O uşaq... Ağlayır, istəyir. Kez ay yıxılır, qaçan qaçanda. Ay, qaçdığı üçün. Əzilir. Hə, bu yıxıldığı üçün olub, əlinə ayaq. Yəni, hər hansı bir qolunu tərpədə bilmədiyi üçün deyil. Birini qaçında görürsün, qısı dayanır. Ayağın bir işləmir axı. İçir ayağı ayağına. Ağır gedir. Bu ayağı, bu ayağı. Bu ayağı ağır gedir. Ayağın işlə ayağı bax. Baba, baba. Hə, baxın, baxın. Hə, görürsün, buradadır. Hə, sən qıcı qənət yeyib. Ama burada dəmir yolu var. Aha. Tez dəmir yoluna gedir. Ən çox qorxulu moduna. Dəmir yoluna mı qaçır tez-tez? Hə, qatardan qorxursunuz. Ora getmə. Dəmir yoluna niyə gedirsən ki? Getmə dəmir yoluna. Yox, olmaz. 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 Dəmir yoluna olmaz.
Pisdir dəmir yolu. Yaxşı? Hə. Getmə qurban olum dəmir yoluna. Getmə ömrüm günüm. Getmə dəmir yoluna. Beş nəfərdən ibarət sevgi, mərhəmət və qayğının bol olduğu bir ailədir bu ailə. Heç nələri olmasa da onları bir-birinə bağlayan sevgiləri var. Əslində mən elə gəl ki, bunlar bizim bu dünyadakı mələklərimizdir. Həqiqətən. Valideyn nə görə də, evladdan görə. Evladı yaxşı olsun, evladı böyük kişiyin, məktəbə gəsin, suda gəsin. Valideyn ən birinin arzusu odur. Qalın arzular, duyğular, hafızı yavaş-yavaş yerinə yetirir. Əlbəttə, tək insanın sıxıntısı maddə olsun. O hər şeyi düzələr, sağlıq problemi olmasın. Taleyi üzünə gülməyən Talih bəy və bütün çətinliklərə rəğmən həyat yoldaşına olan sevgisi tükənməyən Samirə xanım hansı sıxıntılarını dilə gətirdilər? Bir tikə çörəyimiz olur, tapmışıq, yemişik. Olmayıb, heç kəsin qapısına gedməmişik. Utandım. Heç bilməyə başlayıb. Şans mələyi maddi, mənəvi, həm də sağlamlıqla imtihan edilən bu ailəni necə sevindirəcək? Zamanovların xəyal etdiyi möhtəşəm dəyişiklik. Vay, vay, evimiz nə gözəl olmuş. Şans mələyində. Talib bəy, nə istəyirsiniz? Bax, nə gözləyirsiniz? Biz bugün bura gəlmişik. Nə gözləyirsiniz? Nə istəyirsiniz? Nə diləyiniz? Nə də istəyiniz? Bizdən. Mən, xanım, öz adım Talibdir. Mən, bax, Talibim yoxdur. Talihiniz yoxdur. Olmaz. Mən heç sonra şansım olur. Mən istəmişəm ki, ailəm yaxşı olsun. Mehriban olsun. Mehribanlıq. Söyüşlər, mehriban. Hələ ailəm mədiyim üçün belə məyafı falan yerə. Sıxın deyə görəm. Məsələn, mənə evdən bir şey al. Mənə bir şey al deməyib. Elə bir qadın olmayıb. Yox. Mən çox razıyam. Allah razı olsun ondan da. Allah da ondan razı olsun. Uşaqlarımın da var, onun da hamısından razıyam. Evlatlar da mənə sıxmıyor. Sıxmıyor. Yox. Evim olsun, eşim olsun, normal uşaqlarım olsun. Belə də çox xeyirlər var, heç bir yox var. Yolaşım o nişanı vaxtı deyirdi ki, yaxşı olacaq. Ailəm bizim kəsib olmağına baxma, ahabisə yaxşı saxlayacaq. Torpaq üzərindəki tamamilə təmirsiz otaq. Yarı təmirli, nəm çəkmiş buz kimi ev. Çarpayını əvəz edən stullar. Sınıq əşyalar. Və daha nələr, nələr. Siz nə ilə məşğulsunuz Talib? Hər işləyirəm. Fəhlə işləyirsiniz, yəni nə iş olsa? Elə bir ki, işləyirəm bir idarə kimi yerdə. 11 uşağın içərisində böyüyən Talih bəy də bacı qardaşları kimi təhsil ala bilməyib. Peşmançılığı əslində çox böyükdür. Amma heç kimi də qınamır. Çünki onun özü kimi ata-anası da 11 uşağın dolanışığını ancaq təmin edə bilib. İmkanım o. Ayı vəziyyət çətin oldu. Ailədə 11 nəfərik. Və bir valideynlə 13 nəfərik. Azmı satdıram və tək oldu. Vaxtından söz getdiyini görə yox əhəmiyyət. Heç birimiz oxumamışıq bizdə. Nə papam da işləyib, mamam da işləyib, oxuda bilməyiblər. Ondan sonra ailə qurmuşam 15 yaşımda. Ondan sonra da çıxıb gəlmişəm Bakıya. Yaşadıqlarını bir-bir şans mələyi ilə paylaşan ev sahibimiz göz yaşlarına hakim ola bilmədi. Cəsir maşaq olduğuna görə, mən bir səhidim. Uşağım böyük oldu.
heç bir kömüm yoktu. Əsad müəllim, məşallah, sağlıq. Heymisinə tamam. Yaxşınla qalmam. Öldüm yoxsa. Heç verdiyim imə yoxsa. Eyaqlar yetirlər. Demək qabaq. Mədur oğul. Çünki cümlə yox. Sıxmayıb durum mənə. O yer cümlə... Alem burası boş yerim. Olsa qadınlar yuxa ürəklidir. Ağlaması normaldır desək də, bir atanın göz yaşı ürəkləri parçalayır. Bir ata nə qədər çarəsiz ola bilər ki? Talih bəyin alnından axan damcı-damcı tər əslində ürəyinə axan göz yaşı idi. Vaxtında təhsil almamasının övladlarına xoş bir gün yaşada bilməməsinin gözyaşı. Şans mələyinə müraciət etmək bəlkə də çoxlarının istəyidir. Amma onu da deyək ki, yalnız övlad sevgisi, övlad qarşısındakı çarəsizlik bir ata-ananı bu kameralar önünə keçməyə məcbur edə bilər. Başqa heç bir şey. Hər ay natiqin müalicəsində nə qədər pul çıxır? 3-4 ay ki... Elə bilsin. 3-4 ayda müalicə alın. 150 manata çıxır. Ayda 150 manata çıxır. Böyük yoxunda gözəl su zəyirdi. O da zəyirdi. O neçə görür? O deyək, bilmiyorum. Sonra evi 70% ev yaxşıdır. Sənin nə olmalıdır? 70% yaxşıdır. 30% az görür. Amma bu göz təmiz yoxdur. Sən gözlüm bir gözü tamam görmür. Yox, deyir tor kimi bir nəsə var orada gözləm. Dur, belə diqqətdən baxan da görsən göz çəpləşir. Yüzün çəpləşmə gedir. Yüzün çəpləşmə gedir. Zamanovların xəyal etdiyi möhtəşəm dəyişiklik. Nə onlar, nə də ki siz gözlərinizə inanmayacaqsınız. Şans mələyində. Baş sponsor Faboya və xüsusi sponsor Baxil təqdim edir. Baş sponsorumuz Faboyası yeni bir yarışmaya start verdi. Ancaq belə bir fürsət Fabdan olardı. Sadəcə nə edirik? Oturduğumuz yerdə 1000 manat qazanmaq üçün Fabın hər hansı bir məhsulu ilə selfie çəkdiririk. Bu qədər asan. Sonra çəkdiyiniz bu selfini fabboya.az Facebook adresinə göndərirsiniz. Yarışmamız aprel ayının 15-inə qədər davam edəcək. Mükafat isə aprel ayının 24-ündə təqdim olunacaq. Birinci yeri tutana 1000 manat, ikinci yeri tutana 800 manat, üçüncü yeri tutana isə 500 manat məbləğində pul mükafatı veriləcək. 16 yaşından yuxarı hər kəs qatıla bilər. Ən çox bəyəndiyim isə bilirsiniz nə oldu? Kim necə selfie çəkirsə çəksin, yollasın. Çünki hər kəs, amma hər kəs mükafatlandırılacaq. Yəni, hədiyəsiz heç kimi Fabboyası yola salmayacaq. Əlavə məlumat almaq üçün fabboya.az Facebook səhifəsinə və yaxud da fabboya.az web səhifəsinə daxil ola bilərsiniz. Fabboya, həmişəki kimi elədin də. İndi Baxelin internet paketlərində megabaytların və gigabaytların həcmi 2 dəfə artdı. Üstəlik qiymət də eyni qaldı. Artıq internetdən və sosial şəbəkələrdən 2 dəfə artıq faydalana biləcəyik. İnternetdə bolluca gəzin. Ətraflı məlumat almaq üçün 3w.baxsel.com saytına daxil ola bilərsiniz. Baxsel
bax neler mümkündür. İşin avanda olsun usta. Neylesin usta? Yaxşı olasan. Ustam gelmişim sənə köməkliyə. Ustam, nədir fabın fərqi, keyfiyyəti? Fab çox keyfiyyətli boyadır. Keyfiyyətli boyadır? Bərəkətli boyadır deyirlər ustam. Düzdür. Ustam, elə mi ki, biraz mən düz eləmədim, hə ustam? Yoxsa düz elədim ustam? Düzdür. Düzdür ustam. Rəngin gözəlliyinə baxın sevgili tamaşaçılar. Solmayan, çatlamayan, tökülməyən, hər fəsildə rəngini dəyişməyən, ömürlük... Ay usta, xoşum gəldi bu işdən. Ay! Bap boyası, bəli, adımızdır, sanımızdır, keyfiyyətimizə layiq bap boyası. Eyni zamanda yeni mega qrupu var ki, yeni mega qrupumuz da çox fərqlidir. Premium keyfiyyətdir. Bizim keyfiyyətimizi ustalar bilər. Usta, nəyi düzələmirəm, nəyi səhv eləyirəm? Siz də belə mi boyuyursunuz yoxsa? Yox, tam düz. Tam düzdür bu. Var mı istedad ustam? Var. Yanına məni də çıraq olaraq götür ustam. Çıraqa nə qədər verirsiniz ustam? Maaş. Bəli sevgili dostlar, əgər siz də təmirin rahatlığını yaşamaq istəyirsinizsə, bir ömür boyunca evinizdə rahat oturmaq istəyirsinizsə, bir ömür boyunca sizin də evinizdə rahatlıq olsun deyirsinizsə, yəni mən sizə açıq və səmimi bir şey söyləyim də, boyuyursan, sonra nəmişlik olur, fəsil dəyişir, məcbur olursan təkrar boyuyursan, artıq boyamaqdan bezirsən, usanırsan. Ona görə bir dəfə al, ən keyfiyyətli boyanı al, Azərbaycanda nömrə 1 boyanı al, FAB al. Çünki FAB dünyada Azərbaycan adına yarışan tək markadır. FAB premium keyfiyyətdir. FAB boya. Bəlkə də 3 uşağın üzü aylardır istirahət, əyləncə baxımından gülməyib. Mən uşaqlarım heç vaxt bağlamamışam. İmkanım heç düzü. Çünki tanrım. Heç bir nəyə başı yox. Sənin bir diləyin var mı getmək istədiyin yer? Muzeyə getmək istəyirsən. Maşallah. Hansı muzeyə? Fərq etməz, muzey olsun deyirsən. Yoldaşımın içində deməmişəm, utanmışam. Demişim, kəsirdim, mən durma nə deyim, gedib orduq eləməyəcək ki, hamıdan dala qalmışam. Fikirmişəm ki, onlar yaxşı geyinib gedəndə, demişim, vallahi, onlar yaxşı geyinib gedib, mən geyinə bilməmişəm. Yanına demişim, ya başım ağrıyır, ya qısım ağrıyır, gedməmişəm o yerə. Elə vaxt uşaqlar elə şey istəyir, mən onu alıb pişirə bilmirəm. Deyirəm, yoxdur, başa düşür, bir də yola verirəm uşaqları. Amma görürəm ki, uşaqlar da dədələrin deməyən sözü mənə deyirlər ki, ay, mən o franşist yürüyü, onu mənə elə, mənə elə, mənə demək bələ yoxdur. Şans mələyinin bu evə baş çəkməyini Talih bəy özünün övladlarının böyük şansı kimi qəbul edir. Üzünə gülən şansı, talihini güldürən şansı. İndən sonra bəlkə yaxşılım mən. Mən sonra ballarım üzə baxa biləcəm. İstəyirəm uşaqlarım sağlam böyüksün, istəyirəm uşaqlarım otaqları doğrular olsun, hamımız bir yerdə yatmayaq. Mən də sevinərəm ki, mən də uşağımın bir yatdığını, hər qız mədənə kəsansam, şərəfli yerdə yatam, amma mən onu da utanmam. Deyirəm, iləyə bilmirik, hamımız bir yerdə yatırıq, qış gələndə bir yerdə yatırıq. Yaşadıqları bu evi də Samirə xanımın anasının sayəsində ərsəyə gətiriblər. Ananın rəhmətə getməsi ilə isə gördüyünüz kimi, hər şey yarımçıq qalıb. O vaxtda mamam köməklik eləyib.
tikmişik. Ondan mam rəhmətli gedəndən sonra, 2009-dan sonra mam rəhmətli gedib. Ondan sonra bir şey, bizə bir köməkli gedən olmayıb. Ondan sonra belə olmuş. ...180 dərəcə dəyişdiriləcək. Zamanovların xəyal etdiyi mühtəşəm dəyişiklik. Nə onlar, nə də ki siz gözlərinizə inanmayacaqsınız. Şans mələyində. Mən də istəyirəm ki, çamaat kimi işim yaxşı olsun. Evinin işiniz yaxşı olsun. Bu tamam mı təmirsizdir? Tamam, təmiri yoxdur. Təmirdir. Əslində, təmirdən başlayırlar normalda ailələr, daha sonra problemlərini deyirlər. Biz natiqdən başladıq, daha sonra təmirə keçdi. Natiq nə istəyir? Qoy başını dizmə. Başım belə tumarlayım, yuxuya gedir. Qoy başını, baxım, göm necə yatsan. Başını qoy, baxım, göm necə yatsan. Belə başını tumarlayayım, yaxşı durağımda. Sən də gözünü yum, yat. Yat, yat, yat. Gözünü yum, baxın, göm gözünü yumanda necə olursan, yaraşıqlı olursan, yox. Kipriklərlə gözəldir, maşallah. Hər yatanda yer üstündə savaşır. Savaşır? Hə. Yer üstündə savaşır. Savaşır. Niyə? O, o. O qıza şeydən, stoldan kravat qaydırmışam ki, quru yerdə yatmasa, böyrək ağrıyır. Stoldan kravat? Hə. O nə sər olur? Dəmir şey kravatı qoymuşam, altında stollar qoymuşam. Allah olsun! O deyir ki, mənim. Usta deyir bu! Yer mənə kravat al. Kravat ha, sənin kravatın yoxdur. Sənə kravat lazımdır. İki otaq, bir zal və bir mətbəxtən ibarət şəraitsiz, təmirsiz bir evdə yaşayırlar Zamanovlar ailəsi. Bir otaq tamamilə təmirsiz torpaq üzərindədir. Digərlərinə isə yaşamaq üçün azacıq əl gəzdirilib. Əşyalar tamamilə köhnə və yararsızdır. Divarların suvaqsız, qapı və pəncərələrin isə aralı olmasına görə yayda istidən, qışda isə soyuqdan burada dayanmaq qəti mümkün deyil. Nəzərə alsaq ki, bu evdə fiziki qüsurlu bir uşaq böyüyür. Deməli, nəm çəkmiş suvaqsız divarların onun sağlamlığına nə qədər ziyanlı olduğunu anlamaq bir o qədər də çətin deyil. Təmirsiz olan otaq buradır. O, o. Bu dərəcədə mi təmirsizdir? Mən elə bildim ki, yəni təmirsiz deyəndə nəsə vurulub. Heç, yəni heç bir şey yoxdur. Heç bir şey yoxdur. Onda sizin ev necə soyuq olar? Həddindən artıq soyuq olar. Həqiqətən həddindən artıq soyuq. Mən də istəyirəm ki, bu otaq uşaqların otağı olsun. Hə, bu otaq uşaqların olsun. Və bura çox soyuq olar. Çünki hər tərəfi açıqdır. Açıqdır, bəli. Hər tərəf açıqdırsa, buranın qışda, burada oturmaq imkansız olar. Buz. Hə, o otaqda oturub, bir otaqda. Bir otaqda buz olar, buz. Keçək digər bir otaqları da gəzək. Dünyadakı ən böyük kəşflər ehtiyacdan doğub sözünü anamızın hazırladığı yataq bir daha təsdiqləyir. Keçək içəriyə doğru, yataq otağına doğru. Aha. Buranın əslində belə görürəm ki, Samirə. Budur yataq otağımız. Yataq, yataq, stul yataq. Nə qəşəng düzəb. Bu sənin ağlın hardan gəlib? Həqiqətən, bunun ayaqları yoxdur. Sən yox. Stulları qoymusan. Bunu eləmsən yataq bunun bu hissəsini ki, bunu nə şəkildə düzəldim? Belə yataq. Yataq, yataq, stul. Stul yataq. Stul yataq. Çox orijinal bir fikirdir, həqiqətən qeyri-adi bir fikirdir. Xüsusi sponsor Baxsel təqdim edir. İndi Baxselin internet paketlərində megabaytların və gigabaytların həcmi 2 dəfə artdı. Üstəlik qiymət də eyni qaldı. Artıq internetdən və sosial şəbəkələrdən 2 dəfə artıq faydalana biləcəyik. İnternetdə bolluca gəzin. Ətraflı məlumat almaq üçün 3w.baxsel.com saytına daxil ola bilərsiniz. Baxsel, bax nələr mümkündür. Yoldaşımın qazancını yeməyə, içməyə, ilə vaxt olur uşağa bir şey alır, olmayanda almır o. Evin böyük oğlu Əli. Peşə məktəblərinin birində maşın ustalığını öyrənir. Aytacın isə skripkada ifa edə bilmək kimi bir arzusu var. Mən də istəyirəm ki, uşaqlarım oxuya.
sinema olarında bilsin, sənət ola, sabah deməsin, yoldaş, ailə qulanda deməsinlər ki, sən mənə çörək gətirə bilmirsən, o sözü deməsinlər. Mən deməmişəm yoldaşıma, amma onlar da istəmir ki, deyərlər. Məktəb bitirəndən sonra hansı yönə, hansı peşəyə? İstəyirəm, həmşirə ola. Həkim. Həkim? Həkim olmaq istəyirsən. Gözəl. Həkimliyi istəyirsən, həkimliyi arzulursan. Arzun nədir? İsini? Skripka. Skripka. Skripka ustası olaraq da kimi bəyənirsən? Səlim. Səlim çox qəşəng skripka ustasıdır, doğrudan da. Dənizə batan yox, çıxa bilməyən boğularmış deyirlər. Biz də bugün Zamanovlar ailəsini düşdükləri bu sıxıntı, çətinlik burulğanından çıxarmağa çalışacağıq. Ancaq dərdlər olmur ki bu həyatda. Gözəl şanslar da döyür insanın qapısını, çox şükür. Elə şans mələyi kimi. O ağlayan gözləri azacıq da olsa güldürə bilsək, nə xoş bizə. Bəli, biz artıq, sevimli tamaşaçılar, evdən çıxırıq, gedirik, bizi sürprizlər gözləyir. Və gün gələcək, həyat yorğun üzünə baxıb deyəcək, hazır ol, artıq xoşbəxt olmaq sırası səndədir. O gün hər kəs üçün mütləq gələcək, amma bugün Zamanovların günüdür. Zamanovların xəyal etdiyi möhtəşəm dəyişiklik. Nə onlar, nə də ki siz gözlərinizə inanmayacaqsınız. Şans mələyində. Sürprizlərimizə köhnə evlə vidalaşıb ailəmizi başqa bir evə müvəqqəti yerləşdirməklə başlayırıq. Daha nələrin gözlədiyinə isə FAB boyasının baş sponsorluğu ilə növbəti verilişimizdə final günündə siz özünüz şahid olacaqsınız. FAB boyası nə möcüzələr yaratdı.